Bağırsaq bakteriyaları və psixi xəstəliklər qulağa biraz əlaqəsiz gəlsə də son zamanların aktual mövzularından biridir və tibb aləminə bomba kimi düşmüş mövzudur hal-hazırda. Bu mövzu üzərində dərin araşdırmalar gedir və bu gün bundan bəhs edəcəyik ki, sözü gedən araşdırmalarda nədən bəhs edilir. İlk öncə bunu vurğulamaq istərdim ki, biz gördüyünüz olaraq sadəcə bizdən ibarət deyilik. Bizi təşkil edən hüceyrə sayı qədər təxmin olunur ki, bədənimizdə həm də bakteriya sayı var. Bu bakteriyalar adlarından göründüyü kimi ya da bir çox insanda qorxuya səbəb olacaq cinsdən bakteriyalar deyil. Bu bakteriyalar bizim həyatda qalmağımız üçün önəmlidir. Və bəlkə də təsadüfi deyil ki, nəyə görə insan hüceyrə sayı ilə onun orqanizmində yaşayan bakteriya sayı təxmini 1-in 1-ə nisbətindədir. Çünki bu bakteriyalar bizdə bütün funksiyaları, demək olar ki, bütün funksiyalarda iştirak edirlər. Belə ki, immun sistemimiz, sinir sistemimiz, həzm sistemimiz bu bakteriyaların köməyi ilə həyata keçir və bu bakteriyalar əgər olmasa, bəlkə də biz bir varlıq kimi həyatımızı davam elətdirə bilmərik. Ancaq bugün bu bakteriyaların xüsusilə psixi xəstəliklərdə, psixi durumlardakı rolundan danışacağıq. Bu bakteriyalar bəs harda yaşayır? Onların yaşadığı yer orqanizmdə hər yerdir. Ən çox dəridə, bağırsaqlarda və serikli qişalarda, məsələn, ağız boşluğunda, burun boşluğunda təsadüf olunur. Yəni ki, bizi xaricdən və daxildən örtən, qoruyan sistemin hər yerindədirlər. Və onların buralarda məskunlaşması heç də təsadüfi deyil. İnsan orqanizmində ən çox bakteriyaların məskunlaşdığı yer isə bizim bağırsaqlarımızdır. Təqribən bakteriyaların 90%-i bağırsaqlarda yaşayır. Təbii ki, bu da təsadüfi deyil. Çünki biz orqanizmə yad maddələri necə daxil edirik? Təbii ki, ağız yoluyla. Ağız yoluyla gələn hər cür maddə bizim bağırsaqlarımıza gəlir, daxil olur. Bağırsaqlarda isə müəyyən işləmlərdən keçəndən sonra daxili orqanlara buraxılır, qana buraxılır. Və bu səbəbdəndir ki, ən çox bakteriya, yəni ən çox mühafizə sistemi də məhz bağırsaq ətrafında toplanmışdır. Bugünkü mövzuda bəhs eləmək istədiyim şey həmin bu bağırsaqda yaşayan bakteriyaların insan beynindəki roludur. Güman olunur ki, daha doğrusu son zamanlar bu mövzu aktuallaşmışdır ki, bağırsaqda yaşayan bakteriyalar insanlarda depressiyanın yaranmasında böyük rol oynayır. Təbii ki, depressiya çox bəsit bir mövzu deyil və depressiyanın yaranmasını bir səbəbə bağlamaq olmaz. Depressiyanın yaranmasında insanın həyat şəraiti, həyat şərtləri, genetikası, stresi, qidalanma tərzi təbii ki, böyük bir rol oynayır və bu kompleks şəkildə ortaya çıxır. Ancaq burada bağırsaq bakteriyalarının xüsusilə rolu var. Nədir bu rol? Güman olunur ki, ümumiyyətlə belə deyək ki, 5 prinsipdən söz gedir və bu düşünülür ki, bu 5 prinsip əsasında həmin bakteriyaların insanın beyninə təsiri ortaya çıxır. Təbii ki, konkret %100 deyə bilmərik ki, məhz bu prinsipdir. Buna görə də 5 prinsipin cəmi şəkildə bu effektin ortaya çıxdığı nəzərdə tutulur. Bəs hansı prinsiplərdir bunlar? İlkin olaraq bağırsaq bakteriyaları insan orqanizmi üçün çox vacib bir maddə ifraz edir. Daha doğrusu maddələr. Bu maddələr serotonin, dopamin və GABA-dır. Bəs nədir bu maddələr? Bu maddələr sinir sistemində sinir hüceyrələri arasındakı rabitəni təmin edir və eyni zamanda insanın depressiyaya meyilli olub-olmamasında, depressiya inkişaf elətdirib-elətdirməməsində böyük rol oynayır. Xüsusilə də serotonin. Və təsadüfi deyil ki, depressiya əleyhinə maddələrin çoxunun iş prinsipi də məhz beyində serotoninin miqdarını qaldırmağa əsaslanır. Və insan orqanizminə lazım olan serotoninin təqribən 80-90%-i bağırsaqlar tərəfindən ifraz olunur. Çox maraqlıdır. Digər tərəfdən bağırsaqlarında yaşayan bakteriyalar immun sistemə böyük rol oynayır. Daha öncə də qeyd etdiyim kimi, ən çox immun hüceyrələr məhz bağırsaqlarda yerləşir. Təqribən insan orqanizmində olan immun hüceyrələrin 80%-i insan bağırsağında yaşayır. Və bunun sayəsində bağırsaq bakteriyaları immun sisteminin tənzimlənməsində çox güclü rol oynayır. Üçüncü mexanizm bağırsaq keçiriciliyidir. Bildiyimiz kimi bağırsaq qanla xaricdən qəbul olunan qida maddələri arasında bir bariyerdir. Və bu bariyer nə qədər seçici, nə qədər düzgün olarsa, biz o qədər də sağlam oluruq. Bu nə deməkdir?
Əgər insan orqanizmində ümumiyyətlə yaxşı və pis bakteriyalar var və bu yaxşı pis bakteriyalar arasındakı balansın pozulması nəticəsində bağırsaq keçiriciliyi arta bilər və bağırsaq keçiriciliyinin artması onun seçiciliyinin aşağı düşməsidir və fərqli yad maddələr artıq qana daha asanlıqla daxil ola bilər. Bura eyni zamanda zərərli bakteriyaların toksinləri də aiddir ki, hansısa ki bunlar da orqanizmdə xəstəlik törədici faktor rolu oynayır. Və digər tərəfdən də əgər bu balans pozularsa və bağırsaq keçiriciliyi artarsa, bədəndə gedən iltihabi proseslərdə də bir alovlanma yaşanır və iltihabı zəiflədən mexanizmlər isə özləri zəifləməyə başlayırlar. Yəni uzun sözün qısası bədəndə iltihabi proses güclənir. Bu iltihab nə üçün narahat edir bizi? Təbii ki, ona görə ki, sözə gedən iltihablar çox kəskin xəstəliklərin inkişafında rol oynayırlar. Bura şəkərli diabet xəstəliyindən tutun da yaşlılarda görülən Alzheimer xəstəliyinə qədər geniş spektri daxil etmək olar. Digər tərəfdən dördüncü mexanizm vagus siniridir. Vagus siniri ümumiyyətlə insan orqanizmində çox önəmli olan sinirlərdən biridir və xüsusilə də həzm funksiyasında böyük rolu var. Eyni zamanda ürəkdə də böyük rolu var və güman olunur ki, bağırsaqlarda həll olan bakteriyalar, daha doğrusu bakteriyalar tərəfindən ifraz olunan maddələrin ötürülməsində bu sinirin də, vagus sinirinin də müəyyən rolu var. Və 5-ci təxmin olunan versiyada isə güman olunur ki, bağırsaqlardakı mikrobiom, yəni bu bakteriya aləminin balansının pozulması nəticəsində bədəndəki hipotalamus, hipofiz və böyrəküstü vəzi sistemi, yəni bizim stres sistemimizin aşırı dərəcədə aktivləşməsi və aşırı dərəcədə kortizol ifrazına gətirib çıxarır ki, bu da stres deməkdir. Stresin də müəyyən qədərdən sonrası bədən üçün təbii ki, zərərlidir. Bəs buradan bu nəticəyə gələk ki, orqanizmdə bunu pozan nədir? Yəni, nəyə görə bizim bakteriyalarımız, bağırsaq bakteriyalarımızdakı bu balans pozula bilər? Təbii ki, yenə də İnsan orqanizmi o qədər maraqlıdır ki və o qədər kompleksdir ki, burada bir səbəbi göstərməyimiz biraz haqsızlıq olar. Burada da mövzu kompleksdir. Belə ki, zərərli maddələr, alkoqol qəbulu, yaxud da siqaret çəkmək, daha sonra yüksək şəkərli qidalar, ümumiyyətlə işlənmiş, rafinə edilmiş şəkər, işlənmiş un məhsulu, burada daha çox, ən çox işlənməyə məruz qalanda ağ undur, stres, yuxu pozğunluqları, həyatda ki, məsələn, problemli durumlar və xəstəliklər zamanı antibiotika qəbulu. Bunlar hamısı bağırsağımızın mikroflorasına təsir edir. Təbii ki, təkcə bunlar yox, yaşadığımız ətraf mühit, kiminlə yaşadığımız, evə hansı növ bakteriyaların daxil olduğu, hətta çevrəmiz, hətta yaşadığımız ölkə belə immun sistemimizə, xüsusilə də bakteriyaların miqdarına, növünə böyük təsir göstərir. Bunun nəticəsində də bakteriyalarda balans pozula bilər və burada təbii ki, vurğulamaq lazımdır ki, lazımsız antibiotik qəbulu belə insan orqanizminə düşündüyümüzdən artıq zərər vurur. Antibiotiklər möhtəşəm maddələrdir, möhtəşəm kəşfdir. Onlar sayəsində bir çox dəhşətli xəstəliklər erkən zamanda müalicə olunur. Ancaq digər tərəfdən artıq miqdarda antibiotik qəbulu isə bağırsaq florasının münbitliyini, bağırsaq florasının balansını pozur ki, bu balansın pozulması nəticəsində də dediyim kimi problemlər yaranır. Ancaq bugün sözü gedən problem depressiyadır və dediyim yuxarıda göstərdiyim 5 mexanizm sayəsində güman olunur ki, bağırsaq bakteriyalarının disbalansı insan orqanizmində depressiyaya gətirib çıxarır. Bəs o zaman nə etmək olar? Hansı növ, belə deyək, müalicə prinsipləri, hansı növ müalicə taktikaları var? Bunlar haqqında isə Part 2-də danışacağım. Part 2-də görüşənədək.